memurlar var ki diyor bu halde bu da azdı. Ne bileyim halkın hakkında daha biz ben ifade etmeyi istemiyorum daha biz fikirler seslendirirler. Hər dəfə ölkədən böyük vəsaitlərin oğurlanması haqqında beynəlxalq mətbuatda xəbərlər gedir. Xalq isə ac, yalavac, işsiz vəziyyətdədir. Bu sözləri Kanal 13 müsahibəsi zamanı Milli Şuranın üzvü Kənd Təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmli deyib. Ekspert, ümumiyyətlə məmurların Azərbaycan xalqı haqqında çox aşağılayıcı fikirdə olduqlarını, bəzən də xalqı açıq təhqir etdiklərini bildirib. Bu xalqın hesabına özlərinin bütün gələcək nəsillərini, büyük servetler yığıblar deyə Vahid Məhərrəmli əlavə edib. Ölkədə kifayət qədər deyək ki, böyük məbləğdə vəsaitlərin oğurlanmasının hər dəfə hətta beynəlxalq təşkilatlar tərəfindən, digər qurumlar tərəfindən aşkar olunur, bu ictimailəşdirilir. Bütün dünya mətbuatında belə bir fakt var. Azərbaycan xalqı ac yalavac, işsiz, ondan sonra dilənçi halda saldı. Niyə? Ya bunlar bu xalqdan zəhlələri gedir. Onu da deyim ki, belə faktlar da var. Yəni bunların dilindən kifayət qədər bu xalqa deyək ki, layiq olmadığı ifadələri deməli, xalq haqqında işlədilir. Dəfələr. Məsəl üçün, məmurlar var ki, deyir bu xalqa bu da azdır. Nə bilim, xalqın haqqında daha pis, mən ifadə etmək istəmirəm, daha pis fikirlər səsləndirirlər. Yəni, görünür bunların bu xalqdan zəhləsi gedir. İndi onu da deyim. Yaxşı, bunların xalqdan zəhləsi gedir. Neft pulunu mənimsəyirlər, qazdan gələn vəsaitləri mənimsəyirlər və özlərinə mülk alırlar. Gələcək, gələcək, neçə ildən sonra, neçə 10 illiklərdən sonra gələcək nəsli üçün bugün bütün şəraiti yaradıblar. Maliyyə resursları var, ondan sonra əksər ölkələrdə bunların mənzilləri var. O ölkələr ki, orada yaşamaq şəraiti daha mümkündür. Yəni, özləri üçün hər şey var, xalq üçün yoxdur. Xalq da düşünməlidir. Xalq da düşünməlidir. Biz deyirik ki, sosial şəbəkələrdə fəal olun. Məsəl üçün, uşaq pulunun verilməsi ilə bağlı tələbinizi qoyun. Sanki elə bilin ki, bunlara deyil. Məsəl üçün, görürsən ki, bunlar o TikTok'da, ondan sonra deyək ki, belə çox fəaldılar, elə əyləncə düşünürlər. Ancaq bunlar öz uşaqlarının gələcəyini düşünmürlər. Öz nəsillərinin gələcəyini düşünmürlər. Bir neçə ildən sonra, tam səmini deyirəm, Azərbaycanda vəziyyət indikindən də pis olacaq. Hətta bax, bugünkü vəziyyəti biz proqnoz vermişdik əvvəllər ki, Azərbaycanda get-gedə vəziyyət pisləşəcək, işsizlərin sayı artacaq, əhalinin sosial durumu getdikcə gərginləşəcək, pisləşəcək və bu baş verir.